İlk öncə bütün komandalar və izləyicilər salamlayıram. Çempionatda bildiyimiz kimi təxminən 500 nəfər oyunçu oynayır. Və bunlar da peşəkar olmadığına görə oyunçuların qaydaları bilmirlər. Və bəzi şeylər var ki, biz onlara izah verməyə çalışırıq. Təbii ki, bir də görürsünüz ki, oyunçuların bəzisi burada olur, bəzisi burada olmur. Ona görə də bəzi qaydalar demək istəyirəm. Ən gündə qayda isə topun xəttdən keçib keçməməyi ilə bağlıdır. Məsələn, bir də görürsünüz ki, top xətti keçir. Məsələn, bu out xəttidirsə, yaxından çəkir. Məsələn, belə baxdıqda top xəttə toxunmur. Amma bir digər rakusdan baxaq, məsələn, hündürdən baxanda isə top xəttə toxunur havadan. Bu artıq xəttə çıxmış hesab olunmur, yəni top oyundadır. Bildiyiniz kimi müasir futbolda istəyir futbol olsun, mini futbol olsun, istəyir böyük futbol olsun. Online texnologiyasına istifadə olunur. Online texnologiyası da budur ki, top xətti keçərkən, yəni məsələn top xətti keçdiyi artıq hakimin qolunda olan saata işarə gəlir ki, top artıq qapıdan keçib gol. Və bu online texnologiyası necə işləyir? Online texnologiyası da həmçinin topun havadan olan hissəsini götürür. Yəni ki, top ola bilər ki, toxunmasan, amma havada toxunursa, bu artıq gol hesab olunmur. Çünki top xəttdə hesab olunur, bu artıq gol deyil. Və bizdə bir-iki dəfə belə bir episod olub. Məsələn üçün, bir Afrikada keçirdiyimiz çempionat var idi. Outdan bildiyimiz kimi, mini futbolda outlar ayaqla başlanılır. Top birbaşa qapıya daxil olarsa, gol hesablanmır. Topu vururlar, qapçı bu, baxın, bu vəziyyətdə topa toxunur və top qapıdan keçir. Və komanda etiraz edir ki, yəni top gol deyil, birbaşa gedir. Bu birbaşa deyil. Artıq bu episodda gol sayılır. Çünki bu episodda top dirəyə dəyən anda qapçı topa toxunur. Gördüyünüz kimi topun bir hissəsi artıq xəttdədir. Və bir də belə bir episodumuz olmuş ki, bir qapçı digər qapıya topu atır. Və bu anda top dirəyə dəyir, sonra qapçıya dəyir, qapıdan keçir. Və komanda etiraz eləmişdi ki, top, yəni qapçı o anda içərdə idi. Bunu demək istəyirəm ki, məsəl üçün topun bu başından başlayan diametri 22 cm-dir. Yəni qapçı minimum 23 cm içərdə olmalıdır ki, təxminən, baxın, bu qədər. Yəni qapçı bu qədər içərdə olmalıdır ki, top ona dəysə, yəni içərdə hesab olunmuş olsun. Bu isə yəni bu qədər deyil, yəni bir qədər daha arxaya getsə artıq stadiondan çıxmış olursan. Yəni qapçın da orada təxminən bu xəttdə bu qədər olmağa görünür. Yəni bu qədər, 23 cm içərdə deyil yəni ki. Outlarda da həmçinin. Outlarda da top xətti tam keçməlidir. Əgər havadan toxunursa, top meydançada olmuş sayılır. Yəni bu qədər sadiq və çalışdığımız qədər qaydalarla bağlı, hər dəfə belə qaydalarla bağlı xırda bir video çəkim, oyunçuları və bizi izləyənləri maarifləndirməyə çalışacaq. Əgər başa düşmədiyiniz episodlar varsa, onu da YouTube-da rəy bölməsində yazaraq bildirə bilərsiniz. Biz də həmin episodları sizin üçün müzakirə edə bilərik.